Məşq vaxtı da, ata. Bəlkə sonra. Suyun gücü ilə təchiz olunmuş yeni Aquatec texnologiyası digər maşınlara nisbətən 50% daha sürətli yuyur. Yuma zamanı paltarlara zərər vermədən və yuyucu tozu tam yuyaraq mükəmməl təmizlik təmin edir. Beko Aquatec. Daha az vaxtda. 2 qat qayğı. İndi bütün Beko paltar yuyan maşınları 18 aydək faizsiz hissə hissə ödənişlə. Üstəlik məhsulun 9%-nə dək dəyərində hədiyəli. Telefon 180. Rəsmi sayt saliton.az.